Zaqa, doğrudan vurmuşsan xanları? Ayıb deyil, qarnından. Hörmətin var ki xanlara? Yox. Bəs qarnından niyə vurmuşsan? Cinayet aləmində hörmət olunan adamın qarnından vururlar. Əgər vurulmalıdırsa, silahı da ki, atırlar üstünə. Mən onu mənsur üçün saxladım. Nə bileyim, ürəyim elə gəldi ki, Asansona Mənsuru öldürsə yaxşı olar. Zaqa, Mənsur o halda deyil ki, Asansa kimisi öldürmək istəyəndə olsun. Qisas almaq istəyi güc verir adama. O da düzdür. Tarlanın vəziyyəti o qədər də pis deyil, ha? Düzələr tezliklə. Əlbəttə düzələcək. Zaqa, sən xanları gərək elə vurardın ki, heç vaxt düzəlmə ehtimalı olmayıdı. Həci, öldürsəydim canı qutaracaqdı bizdən. Həm də mən istədim ki, Mənsur gün ailəsinə elədiklərinin cəzasını almamış, ölməsin. Qorxudan boynuyoğun öküzləri yığıblar ki, xanların palatasının qapısının ağzına. Birdən öldürərik. Həci, güvəstəsi öldürə bilmərik qapısındakıları. Öldürərik. Ağa Səməd, elə fikriniz olsa, biraz ehtiyatlı olun. Əfqan oralarda olar. Zaqa, xanları vurmadın? Vur da onu da. Sən onun yerini bilsəydin, gedib özüm vurardım. Onu da vuracağım. Gecik tezi var biraz. Her şeyin öz vaxtı var. Ama biraz ehtiyatlı ol. Sen qabaqlayır Əfqan. Belə baxanda düz deyir.